Assalamu alaikum. Ben Mirjahan Rahmanov, Murat Bekovic. Ben. Web sayt yaratış kursunda okuyorum. Ustazım adı Hudaşgür Madrahimov. Dersler hazırlık, hazreti dersterleşme örgənimiz. Ustazımız hem yaxşı örgətədi özü. Hobbimiz tekvando, süzüş, gitara bilən zanimat etəmən, risavanya bilən zanimat etəmən. Hobbam da stomatolog olacak mən. Eğer yaman baxasam, yaman okusam, cazal edilir, nervin hissedirsem, mən orada sökədilir. Doğru iş edilir. Udayca Ahmet, en adama gerekli nərsə desə bu olardı. Ahmet hiç olmasa, her zaman bir problem çıkışı mümkün. Respekto patronu mətərədim, özümü yaman görgün adamlarıma. Atamı, Xursanət üçün bir şəkət qıtmandan maşa yapar məndə. Ferrari'nə zakallı sətərədim, tamam, bərərədim, atam əngdə. Atam mənim üçün, mən mənə şətəm, apam. Yaman adamla da, Bravran Oscar Bracet'de arkasından Litsa Meri, Busaka Meri, Egoistik'in silahı. Şu dördüsü yaman adamlardı. Gelecekte özümün bir Bugatti alacak mən. Aileme, bir gün hemen sözlerimi mert çekmenden.